olmaya 50 yalır. Mən amma bak, başım buradan, üç yerden, bir buradan, bir buradan. Ayağımda sınıqlarım, qabırğam sınıq. İşləməyə vallahi gücüm olsa gedib elə işləyib başımı saxlayaram. Sürgəsi işləyirdim, ölmürdüm ki. Kanalımıza müraciət edən Şabran rayon sakini Gülşən Dəmirova bildirir ki, onu 2020-ci ildə avtomobil vurub və nəticədə əmək qabiliyyətini, eyni zamanda isə o gündən bəri yaddaşını itirib. Şikayətçi deyir ki, əlillik alması üçün müraciət etdiyini, lakin heç bir müsbət cavab ala bilmədiyini deyir. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Dəmirova Gülşən Xəlil qızı 1978-ci il dekabrın 24-də Şabran şəhərində anadan olmuşam. Sumqayıtda yaşayıram. Qeydiyyatım Şabranlı düz, amma müvəqqəti Sumqayıtda qeydiyyatdayım işimə görə. Mənzil kommunalda 22 nömrəli jekdə süpürgəçi işləyirdim. 2020-ci ilin dekabrın fevral ayının 23-də mənim maşın vurub. O gün də heç bir şey yadıma gəlmir mənim. Elə bir ki, bir telefonun yaddaşını silən kimi o günü də yadımdan siliblər. Azemiyadır, azemiyadır, nə xəstəliyidir adımı qoydular, amma əlillik ala bilmirəm. Mənə bir dənə bu barədə kömək eləyin ki, mən əlilliyimi alım. Açmadığım, döymədiyim qapı qalmayıb. Baxın, bütün sənədlərim də burada. Bütün sənədlərim, bütün xəstəlik vərəqələrim. Hər yerə də yazıram. Bugün, sabah, get, gələrsən, get, gələrsən, get filan kağızı gətir, feşman kağızı gətir. Da 3 ildir, ay nə qədər. Mənim hələ yollara tökdüyüm pulu yıxsaydım, pulumu alıb verib pensiyaya çıxardım da. Belə də insafsızlıq olmaz axı. Hansı qapıya gedirəm, hansı qapını döyürəm, heç bir şeyləyən yoxdur. Hə, get gələrsən. Hətta getdim, gəldim, nə oldu? 3 ildir gedib gəlirəm də. Mən gözümün qabağında olub xəstəxanada görmüşəm. Heç bir əlillik olmaya 50 alır. Mən amma bak, başım buradan, 3 yerdən, bir buradan, bir buradan. Ayağımda sınıqlarım, qabırğam sınıq. İşləməyə vallahi gücüm olsa gedib elə işləyib başımı saxlayaram. Süpürgəsi işləyirdim, ölmürdüm ki. Bir dənə bu barədə mənə köməklik göstərdim. Xahiş eləyirəm sizə. Bu 5-ci günü də növbə götürüm. Onlayn növbə götürmüşəm ki, yenə gedim əlillərin bərpa mərkəzinə. Axı deyim, mən xəstəyəm. Mənə niyə əlilliyimi vermirsiniz? Mənə kimə deyim? Bu ölkəyə kimin yanına gedim? Kimə deyim dərdimi? Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.